Salam, hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz The Agreement of the Predicate with the Subject, yəni mübtəda xəbər uzlaşması. Subject-Verb Agreement. Ümumiyyətlə, ingilis dilində uzlaşmaya çox fikir verilir. İngilis dilində uzlaşma zamanı, zaman uzlaşması və yaxud da ki, mübtəda xəbər uzlaşması, bunlar çox böyük məna kəsb edir. Mübtəda xəbər uzlaşması bu deməkdir ki, əgər bizim cümləmizin mübtədası təkdədirsə, mütləq şəkildə bizim cümləmizin xəbəri də təkdə olmalıdır. Əgər bizim cümləmizin mübtədası cəmdədirsə, deməli, bizim həmin cümlənin xəbəri də cəmdə olmalıdır. Azərbaycan dilində məsəl üçün biz deyirik, bir kitab, 5 kitab. Kitab sözü burada dəyişmir. Kitab 1 olsa da, kitab sözüdür, 5 olsa da. İngilis dilində bu mümkün deyil. Əgər kitab 1-dirsə, bu təkdə olmalıdır, one book. Əgər kitab 5-dirsə, artıq kitab sözü cəmlənməlidir. Five books, yəni 5 kitablar. Cümlədə də biz deyirik, məsəl üçün Azərbaycan dilində, stolun üstündə bir kitab var. Məsələn, və yaxud da ki, deyək, bir kitab stolun üstündədir. One book is on the table. One book is. Amma Azərbaycan dilində biz deyirik 5 kitab stolun üstündədir. İngilis dilində Azərbaycan dilinə hərfi tərcümə eləsək, belə alınır ki, 5 kitablar stolun üstündədirlər. Düzdür, Azərbaycan dilində bu biraz düzgün səslənmir. Amma İngilis dilində bu tam düzgündür. Five books are on the table. Yəni, mübtəda təkdədirsə, xəbər təkdə, mübtəda cəmdədirsə, xəbər mütləq şəkildə cəmdə olmalıdır. Tək feillər, yəni bizim cümləmizin tək mübtədaları necə ifadə olunur? To be feili indiki zamanda is, keçmiş zamanda was, have feili indiki zamanda has forması, bunlar tək mübtəda üçündür, bunlar tək feillərdir. Do feili indiki zaman formasında does, ümumiyyətlə əsas feillər, əgər mübtədamız təkdədirsə, əsas feillər indiki zamanda sonu s olur. Comes, plays, spends, gives. Cəm feillər, to be feilinin indiki zaman forması are, keçmiş zaman forması were, have, do, come, play, spend, give. Yadda saxlayaq ki, burada bizim üçün bir ziddiyyət var. Necə ziddiyyət? Biz bilirik ki, İngilis dilində əgər bizim ismimiz cəmdədirsə, sonu s ilə əksər hallarda demirəm həmişə, əksər hallarda sonu s ilə bitir. Books, teachers, students, rooms, toys və s. Ziddiyyət nədən ibarətdir? Feillər isə əksinə təkdə olanda onların sonunda s olur. Necə ki, biz burada görürük. Is, was, has, does, comes, plays, spends, gives. Feillər təkdə olanda sonlarında s şəkilçisi var. İsimlər isə cəmdə olanda sonunda s şəkilçisi var. Və mübtəda xəbər uzlaşması mövzusunda ən əsas bizdən ötürü mübtədanı düzgün tapmaq, cümlənin mübtədasını düzgün müəyyənləşdirmək lazımdır. Gəlin, hələ ki, mübtəda üçüncü şəxsin təkindədirsə, yəni bizim mübtədamız he, she, it əvəzlikləri ilə ifadə olunursa və yaxud isim təkdədirsə, indiki zamanda present simple feilə s və yaxud es əlavə olunur. This boy plays football. Bu oğlan futbol oynayır. Boy təkdə, xəbər plays təkdə. İndiki zamanda mübtədamız əgər digər şəxslərdirsə, məsələn, əvəzliklər I, we, you, they və yaxud mübtədamız cəm isimlə ifadə olunubsa, indiki zamanda present simple zamanında feilə heç bir şəkildə əlavə olunmur. These boys play football. Bu oğlanlar futbol oynayırlar. To be feili indiki zamanda is təkdə,
Keçmiş zamanda isə was olur təkdə. The boy is playing football. Oğlan futbol oynayır. The boy was playing football. Oğlan futbol oynayırdı. To be fiili digər şəxslərdə, yəni mübtədamız təkdə deyilsə, mübtədamız cəmdədirsə və yaxud mübtədamız I əvəzliyidirsə, indiki zamanda are, keçmiş zamanda were olur. The boys are playing football. Oğlanlar futbol oynayırlar. The boys were playing football. Oğlanlar futbol oynayırdılar. To have fiili has formasında olur. Əgər bizim mübtədamız üçüncü şəxsin təkindədirsə. My sister has got a new job. Mənim bacımın yeni işi var. To have fiili isə digər şəxslərdə mübtədamız cəmdədirsə və yaxud mübtədamız I ilə ifadə olunubsa, have formasında olur. My sisters have got new jobs. Mənim bacılarımın yeni işi var. Keçmiş və gələcək zamanda fiili is şəkilçisi əlavə olunmur. Yadda saxlayaq ki, keçmiş və gələcək zamanda fiil bütün şəxslər üçün eyni formada qalır. Həmcins mübtədalar and bağlayıcısı ilə bağlanarsa, xəbər həmişə cəmdə olur. Mübtədalar sayılmayan isim olsalar belə. Gəlin bunu biz nümunələrlə izah edək. Məsələn, bizim cümləmizdə bir mübtada yox, iki mübtada var və onlar and və bağlayıcısı ilə bağlanıblar. Hətta əgər bunlar sayılmayan isim olsa belə, məsələn, coffee and tea are famous among people. Coffee və çay insanlar arasında məşhurdur. Bizim isimlərimiz sayılmayan isimlərdir, amma onlar and bağlayıcısı ilə bağlanıbdır. Artıq bizim burada iki mübtadamız var. Mübtada 2 olduğu üçün artıq bizim cümləmizin mübtadası cəm sayılır və mütləq şəkildə bizim xəbərimiz də cəmdə olmalıdır. Məsələn, love and kindness makes the world a better place. Məhəbbət və mehribançılıq dünyanı yaxşı bir yerə çevirir, dünyanı yaxşı bir yer edir. Make cəmdə, mənim xəbərim cəmdədir. Niyə? Çünki mənim cümləmdə 2 mübtada var, love and kindness. Gəlin diqqət edək, aşağıdakı hallarda and bağlayıcısı olsa belə cümlənin xəbəri təkdə olur. Əgər bizdə and bağlayıcısı dırnaqda verilərsə, bu nə deməkdir? Ola bilər ki, bu hər hansı bir əsərin adıdır, hər hansı bir filmin adıdır. Yəni, bu ümumiyyətlə bir ad təşkil edir və dırnaq içərisində verilibdir. Artıq bu bizdə bir mübtada hesab olunur. Sadəcə olaraq bir kitabın, bir əsərin adıdır və yaxud bir filmin adıdır. Bu bir mübtada hesab olunur. Dırnaq içində yazılıbsa da, hətta and ilə bağlanıbsa da, bu artıq bir hesab olunur və ona görə də xəbərimiz təkdə olur. Ali and Nina is an amazing love story. Əli və Nina əyləncəli məhəbbət hekayəsidir. Is, nəyə görə is? Çünki Əli və Nina bu bir əsərin adıdır. Bu bir əsərin adı olduğu üçün bu artıq bir mübtada, tək mübtada hesab olunur. Ona görə də xəbərimiz də təkdədir. Cümlə gerundla, yəni bizim cümləmizin əvvəlində ing-li söz gəlibsə də, bizim mübtadamız təkdə olmalıdır. Using too much salt and sugar is harmful. Çox duz və şəkər istifadəsi zərər vericidir. Diqqət edək, istifadə, bizim sözümüz burada, bizim mübtadamız daha doğrusu burada using sözüdür. Baxmayın ki, burada salt and sugar and ilə bağlanıb, 2 isimdir. Bunlar cümləmizin mübtadası deyil. Ona görə də bizim xəbərimiz təkdədir, is. Niyə? Çünki bizim mübtadamız using sözüdür, istifadə sözü. Cümlə məstərlə, to ilə başlayarsa, bizim xəbərimiz təkdə olmalıdır. To speak English and German is an advantage. İngilis və Almanca danışmaq üstünlükdür.
Gəlin baxaq, burada bizim mübtədamız danışmaq sözüdür. Sadəcə olaraq mübtədamız məstər ilə verilibdir. Ona görə də bizim xəbərimiz burada təkdə isdir. Noun of noun konstruksiyasında xəbər birinci ofdan əvvəlki mübtəda ilə uzlaşır. Diqqət edək, bizim ola bilsin ki, cümləmizdə iki isim of ilə bağlanıb. Of ilə bağlanan iki isimlə mübtədamız ofdan əvvəl gələn hesab olunur. Əgər of sözünündən əvvəl duran söz təkdədirsə, xəbər də təkdə. Of sözünündən əvvəl duran söz cəmdədirsə, xəbər də cəmdə olmalıdır. Məsələn, the bunch of the flowers is on the table. Gül dəstəsi stolun üstündədir. Ofdan əvvəl məndə dəstə sözü yazılıbdır. Təkdədir. Deməli, xəbərim də təkdə olmalıdır. The windows of the room are broken. Otağın pəncərələri sınıqdır. Otağın pəncərələri. Of sözünündən əvvəl the windows, pəncərələr cəmdə. Birinci sözümüz ofdan əvvəl duran sözümüz mübtədadır və xəbər də mübtədamız cəmdədir və xəbər də are cəmdədir. Diqqət edək, neither nor, either or və not only but also bağlayıcılarına. Bunu biz bağlayıcı mövzusunda keçmişik. Yadda saxlayaq ki, əgər bizim cümləmizdə neither nor, either or, not only but also bağlayıcıları varsa da xəbər nor, or, but also bağlayıcılarından sonra gələn isimlə uzlaşır. Burada yadda saxlayaq ki, neither'dən sonra bir isim, nordan sonra ikinci isim gəlir. Xəbər nordan sonra gələn ikinci isimlə uzlaşmalıdır. Either'dən sonra bir isim, oradan sonra ikinci isim. Not only'dən sonra birinci isim, but also'dan sonra ikinci isim. Diqqətimizi biz burada ikinci ismə verməliyik. İkinci isim nordan, oradan, but also'dan sonra təkdə də ola bilər, cəmdə də ola bilər. Biz buna diqqət etməliyik. Əgər nor, or, but also'dan sonra gələn ismimiz təkdədirsə, yəni mübtədamız təkdədirsə, xəbərimiz də təkdə olmalıdır. Yox, əgər nor, or, but also'dan sonra gələn mübtədamız cəmdədirsə, deməli xəbərimiz də cəmdə olmalıdır. Məsələn, neither my sister nor her friend is here. Nə mənim bacım, nə də onun dostu burada deyil. Nor bağlayıcısından sonra friend, mübtədamız üçüncü şəxsin təkindədir. Deməli, xəbərimizdə is təkdə olmalıdır. Neither my sister nor her friends are here. Nə mənim bacım, nə onun dostları buradadırlar. Burada nordan sonra friends cəmdə, xəbərimiz də mütləq şəkildə are cəmdə olmalıdır. Burada sizə bir qeyd edim ki, əslində biz burada deyirik ki, mübtəda nor, or, but also'dan sonra gələn sözdür və xəbər onunla uzlaşmalıdır. Sadəcə olaraq mən sizə burada bir şeyi qeyd etmək istəyirəm ki, əslində bunu həmçinin belə də deyirlər ki, xəbər özünə yaxın olan isimlə uzlaşır. Xəbər özünə yaxın olan isimlə uzlaşır. Burada xəbər özünə yaxın olan isim friend, burada xəbərin özünə yaxın olan ismi friendsdir. Ona görə friend is təkdə, friends are cəmdə. Amma ola bilər ki, bu bizdə sual cümləsi olsun. Məlum məsələdir ki, sual cümləsində is və yaxud are mübtədadan əvvələ cümlənin əvvəlinə keçir. Və burada diqqətlə məni dinləyin ki, burada bir daha deyirəm, əslində bu qaydada biz deyirik ki, xəbər özünə yaxın olan isimlə uzlaşır. Əgər sual cümləsində bizim xəbərimiz
sual cümləsidir. Cümlənin əvvəlinə keçirsə, artıq ona yaxın olan mübtada naizədən sonra olan mübtada olur. Bax, artıq orada siz diqqət etməlisiniz ki, naizədən sonra tək isim mi gəlir, yoxsa naizədən sonra cəm isim mi gəlir? Naizədən sonra tək isim gələrsə is, naizədən sonra cəm isim gələrsə are. Bir daha sizin fikrinizi çaşdırmamaq üçün mən qeyd edim ki, əgər sizin cümləniz nəqli formadadırsa, nəqli cümlədir. Burada siz nordan sonra gələn mübtada ilə xəbərinizi uzlaşdırırsınız. Əgər sizin cümləniz sual cümləsidirsə, artıq bilirik ki, köməkçi to be feilidir. Cümlənin əvvəlinə keçir. Orada siz artıq naizədən sonra gələn mübtada ilə uzlaşma etməlisiniz. Bunu yadda saxlayaq. 5. Both, both of, both and. Əgər sizin cümlənizdə both əvəzlik və yaxud both and bağlayıcısı varsa, yadda saxlayaq ki, burada xəbər həmişə cəmdə olur. Cümləmizin mübtadası both, both of, both and-dirsə, burada xəbər həmişə cəmdə olur. Yadda saxlayaq, xəbərimiz ola bilər are, were, have, do, come, play, spend, give. Yəni burada come, play, spend, give bunlar nümunə üçün verilir. Hər bir hər hansı istəsəz əsas feil ola bilər. Diqqət edin ki, sonlarında s yoxdur, yəni cəmdədir. Məsələn, both David and his brother have read the novel. Həm David, həm onun qardaşı bu əsəri oxudurlar. David və onun qardaşı. Cümləmizdə both var, xəbərimiz cəmdədir. Both you and I are invited. Həm mən, həm də sən dəvət olunuruq. Burada both var, xəbərimiz cəmdədir. Both sisters are talented. Hər iki bacı istedadlıdırlar. Both sisters, hər iki bacı. Mübtada cəmdə, both var, xəbər cəmdədir. Both of my friends study Spanish. Mənim dostlarımın hər ikisi İspan dili öyrənirlər. Yadda saxlayaq ki, both, both of, both and. Burada xəbər həmişə cəmdə olur. 6. A number of bir sıra deməkdir. İsimdə cəmdə, xəbərdə cəmdə gəlir. Amma the number of sayı deməkdir. Nəyinsə sayı. İsim cəmdə, xəbər isə təkdə olmalıdır. Məsələn, a number of people are waiting outside. Çöldə çoxlu insanlar gözləyirlər. Burada a number of çoxlu, bir sıra deməkdir. Xəbərimiz də cəmdə olmalıdır. The number of people waiting outside is 25. Çöldə gözləyən insanların sayı 25'dir. Sayı sözüdür. The number of sayı deməkdir. Düzdür, isim cəmdə gəlir, amma xəbərimiz təkdə olmalıdır. Which, who, that nisbi əvəzliklərinin təyin etdikləri isim özlərindən sonra gələn xəbərlə uzlaşır. Bu mütləqdir. Diqqət edək, noun, isim, biz bilirik ki, təyin budaq cümlələrində who, which, that özlərindən əvvəl gələn ismə istinad edirlər və onlar özlərindən əvvəl gələn ismə istinad etdikləri üçün onların xəbəri də həmin isimlə uzlaşmalıdır. Məsələn, noun, who, which, that, predicate, yəni ki, xəbər. I don't like the neighbors who are too noisy. Mən çox səsli olan qonşuları xoşlamıram. Who burada nəyə istinad edir? Özündən əvvəl gələn ismə neighbors, qonşular. Qonşular cəmdə, deməli xəbərdə are cəmdə olmalıdır. I don't like the neighbor who is too noisy. Mən çox səsi küyü olan qonşunu xoşlamıram. Who özündən əvvəl isim təkdə durub, deməli xəbər istə təkdə olmalıdır. Diqqət, 8. İç, maç, ayzə, nayzə, nazə, van və bütün törəmə əvəzliklər.
Yada salaq törəmə əvəzlikləri. Everyone, everybody, everything. No one, nobody, nothing. Anyone, anybody, anything. Someone, somebody, something. Bunlar xəbəri təkdə tələb edir. Bunu yadda saxlayaq ki, bizdə each, much, either, neither, another, one və bütün törəmə əvəzliklər xəbəri təkdə tələb edir. Məsələn, each of the girls has passed the exam successfully. Qızların hər biri imtahanı uğurla keçdi. Bizim cümləmiz each ilə başlayırsa, deməli bizim xəbərimiz də təkdə olmalıdır. Each of-dan sonra isim cəmdə, xəbər təkdə olmalıdır. Someone has torn the pages of the book. Kimsə kitabın səhifələrini çırmışdır. Kimsə, someone törəmə əvəzlikdir, xəbəri təkdə qəbul edir. Several, both, many, few və azəs əvəzlikləri xəbəri cəmdə tələb edir. Several, bir neçə, both, hər ikisi, many, çox, few, az, azəs, digərləri. Bizim cümləmizin mübtədası bu sözlər olarsa da, xəbərimiz cəmdə olmalıdır. Məsələn, several of my books are in the library. Mənim kitablarımdan bir neçəsi kitabxanadadır. Several of isim cəmdə, amma xəbər də mütləq şəkildə cəmdə. Many famous people wear these jackets. Çox məşhur insanlar bu jaketdən geyinirlər. Many people, many famous people, many çox xəbər wear cəmdə. Few people listen to this kind of music. Az insan bu növ musiqiyə qulaq asır. Few people, az. Xəbər cəmdə olmalıdır. Yadda saxlayaq. Some, any, no, all, mo, and most. Tək isim, tək xəbər. Some, any, no, all, mo, and most. Cəm isim, cəm xəbər. Bizdə some, any, no, all, mo, and most özlərindən sonra tək isim də qəbul edə bilər və yaxud cəm isim də qəbul edə bilər. Əgər bunlardan sonra isim təkdədirsə, xəbəri də təkdə olmalıdır. İsim cəmdədirsə, xəbəri də mütləq şəkildə cəmdə olmalıdır. Məsələn, some people have very strange hobbies. Bəzi insanların çox qəribə hobbiləri var. Bəzi insanların, bəzi, samdan sonra nə gəlib? Samdan sonra bizdə İsim cəmdə gəlib, deməli, xəbər də cəmdə olmalıdır. Some juice was given to the child. Uşağa biraz meyvə şirəsi verildi. Some juice, some özündən sonra sayılmayan isim qəbul edib, xəbər təkdə. All the cake was eaten by the child. Bütün tort uşaq tərəfindən yeyildi. All the cake, all-dan sonra cake təkdə, xəbər was təkdə. All the mistakes were corrected. Bütün səhvlər düzəldi. All the mistakes, all-dan sonra mistakes cəmdə, xəbər cəmdə. More people have to come to the concert. More people, more-dan sonra people cəmdə, xəbər cəmdə. More sugar was added into the compote. More sugar, more-dan sonra sugar sayılmayan isim təkdə və xəbər də təkdədir. Z'yə, hiyə, v'yə və or olan cümlənin xəbəri özünə yaxın, ən yaxın isimlə uzlaşır. Özünə ən yaxın isimlə uzlaşır. Diqqət edin, Z'yə. Əgər Z'yə özünə yaxın isim an apple-dır. Düzdür, burada and-dən sonra and ilə bağlanır və sonra cəm isim gəlir. To PS artıq buna bizə heç bir dəxli yoxdur. Z'yə özünə yaxın olan isimlə uzlaşır. There is an apple təkdə, is təkdə. Eyni ilə hiyə, v'yə və orada bu şəkildə. Burada and sizi çaşdırmasın. Birinci isim təkdirsə, xəbər də təkdir və salam. Yəni, biz bu mövzunu başlayanda
dedik ki, əgər bizim cümləmizin iki mübtədası var və onlar and ilə bağlanıbsa, xəbər cəmdə olmalıdır. Bəli, bu belədir. Amma bu qayda Z-yə, hi-yə, V-yə və or ilə başlayan cümlələrə aid deyil. Burada bu sözlər özlərinə yaxın isim nədirsə, onunla da uzlaşır. Məsələn, there are two apples and a pea in the basket. Z-yə özünə yaxın isim two apples-dır, cəmdədir. Deməli, xəbər are cəmdə. Where are the boys' trousers? Trousers cəmdə, xəbər cəmdə. The boy or his friends run every day. Oradan sonra his friends cəmdə, xəbər run cəmdə. Where is the child's book? Book təkdə, is təkdə. His friends or the boy runs every day. Ora yaxın olan the boy təkdə, runs xəbər təkdədir. It ilə başlayan cümlənin xəbəri həmişə təkdə olur. Biz bilirik ki, it ilə əsasən biz vaxtı, zamanı, məsafəni, çəkini, ölçünü bildirə bilərik. Məsələn, it was 5 o'clock when we arrived home. It was 5 o'clock zaman bildiririk. It ilə başlayan cümlənin xəbəri təkdə olduğu üçün was. Z artiklı ilə işlənib. Substantivləşən sifətlərin xəbəri cəmdə olur. Bu nə deməkdir? Ümumiyyətlə, yadda saxlayaq ki, İngilis dilində elə sifətlər var ki, onlar müəyyənlik Z artiklı qəbul edərək, onlar artıq isim olur, ismə çevrilir. Və burada siz həmin sözlərin axırında is, cəm, is və yaxud is şəkilçisi axtarmayın, lazım deyil. Onlar cəmdədirlər. Artıq müəyyənlik Z artiklı qəbul etdikləri üçün bunların başqa cəm forması yoxdur. Müəyyənlik Z artiklı qəbul etmiş sifət olur isim və bu isim artıq cəmdədir. Məsələn, the old are sitting under the tree. Yaşlılar ağacın altında əyləşiblər və yaxud qocalar ağacın altında əyləşiblər. Əgər mübtada bütöv söz birləşməsi, gerund, məsdər tərkibi, yaxud budaq cümlə ifadə olunarsa, xəbər təkdə olur. Məsələn, using a computer saves a lot of time. Bizim mübtadamız gerunddur, using computer istifadəsi çox vaxta qənaət edir. İstifadə sözüdür, gerunddur, mübtadamızdır, xəbərimiz saves təkdədir. Mübtada riyazi hesablama bildirən söz qrupu ilə ifadə olunduqda xəbər adətən təkdə olur. Məsələn, 4 and 4 is 8, 4 üstəgəl 4 bərabərdir 8. 4 times 4 is 16, 4 dəfə 4 bərabərdir 16. Mübtadamız əgər who və what sual əvəzliklərlə ifadə olunubsa da, xəbərimiz burada da təkdə olmalıdır. Əgər bizim sual cümləmizdə who kim və yaxud what nə mübtadadırsa, yəni mübtadanın yerinə sual əvəzlikləridir, həmin cümlənin onlar mübtadası artıq hesab olunur. Ona görə də who və what sual əvəzlikləri cümlənin mübtadasıdırsa, sual cümləsinin, yəni mübtadanın sualıdırsa, xəbər təkdə olmalıdır. Who teaches English at your school? Sizin məktəbdə kim ingilis dili dərsini tədris edir? 17. Əgər mübtada ölçü, zaman, məsafə, pul, faiz, kəsir ifadə edən sözlər ilə ifadə olunarsa, xəbər adətən təkdə olur. Məsələn, $250 is the minimum wage. $250 ən minimal əmək haqqıdır. $250. Bəli, biz görürük ki, burada dollar sözü cəmdədir. Ancaq bu bizdə pul ifadə edir. Ona görə xəbər təkdir. Amma yadda saxlayın. Sadəcə olaraq bizdə pul vahidlərin adları çəkilirsə, dollars, manats, liras, rubles,
Artıq bunlar məlum məsələdir ki, cəmisi olduqları üçün xəbərləri də cəmdə olmalıdır. Dollars are often used instead of rubles in Russia. Rublun əvəzinə Rusiyada çox vaxt dollar istifadə olunur. Ancaq mübtada ölçü, zaman, məsafə, pul, faiz, kəsr ifadə edən sözlər of birləşdiricisi ilə işləndikdə xəbər özünə ən yaxın olan isimlə uzlaşır. Bu nə deməkdir? Biz burada artıq ofdan sonra gələn sözə baxmalıyıq. Ofdan sonra gələn söz cəmdədirsə, xəbər də cəmdə, ofdan sonra gələn söz təkdədirsə, xəbər də təkdədir. Bu hansı sözlərə aiddir? Ölçü, zaman, məsafə, pul, faiz və kəsir ifadə edən sözlərə aiddir. Məsələn, half of the tables were sold. Stolların yarı hissəsi satıldır. Stollar cəmdə və cəmdə. Half of the money was used. Pulun yarı hissəsi istifadə olundu. Money pul təkdə, was təkdə. Bəli, hər ikisinin əvvəlində half durur. Biz dedik ki, əgər bizim iki ismimiz of ilə birləşibsə, birinci ismə baxırıq və uzlaşmanı birinci isimlə edirik. Amma bu ölçü, zaman, məsafə, pul, faiz, kəsr ifadə edən sözlərə aid deyil. Burada siz artıq ofdan sonra gələn sözə baxmalısınız. Ofdan sonra gələn söz cəmdədirsə, xəbəriniz də cəmdə, təkdədirsə, xəbəriniz də təkdə olmalıdır. One third of the tables are occupied. Fikir verin, stolların 1/3 hissəsi tutulmuşdur. Tables cəmdə, xəbər cəmdə. 3/4 of the earth is water. Yer kürəsinin 4/3 hissəsi sudur. Öz, ofdan sonra gələn söz öz təkdə, is təkdə. Mübtada with ilə, as well as eləcə də və along with bağlacıları ilə birləşərsə, xəbər yalnız birinci gələn isim ilə uzlaşır. Nə deməkdir birinci gələn isim? Yəni, with, as well as və along with sözlərindən əvvəl gələn sözə baxmaq lazımdır. David with his friends is coming from school. David dostları ilə məktəbdən gəlir. With-dən əvvəl nə durub? David xəbərimiz də təkdə. The teacher as well as the students is waiting for the results. Müəllim, eləcə də tələbələr nəticələri gözləyirdilər. As well as-dən əvvəl nə durub? The teacher təkdə, deməli xəbərimizdə is təkdə. Aşağıdakı nümunələrdə xəbər ilk söz önüyə qədər olan ilk mübtada ilə uzlaşır. Ümumiyyətlə, əksər hallarda xəbər söz önündən əvvəl duran mübtada ilə uzlaşır. Məsələn, a lorry with large boxes has just arrived. With-dən əvvəl a lorry təkdə, has təkdə. The monument to the heroes was on the hill. To söz önündən əvvəl the monument təkdə, was təkdə. The news in the morning papers is very interesting. In söz önündən əvvəl news təkdə, xəbərimiz is təkdə. Many articles on history are often published in this journal. 10 söz önündən əvvəl many articles cəmdə, xəbərimizdə are cəmdə.